Ermənistan ateşkəs rejimini pozmaqda davam edir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri oktyabrın 28-də gecə və səhər müxtəlif vaxtlarda Ermənistan-Azərbaycan dövlət sərhəddində yerləşən yaşayış məntəqələrimizi və bölmələrimizin mövqelərini atıcı silahlardan ateşə tutub. Belə ki, Ermənistanın Bert, Çəmbərək, Vardenis və Görus rayonları ərazisindən Azərbaycanın Tovuz, Yədəbəy, Daşkəsən və Qubadlı rayonlarının əraziləri düşmən tərəfindən ateşə tutulub. Səhər saat 07:35-dən 9-a dək Ağcabədi rayonunun ərazisi düşmən tərəfindən atəşə məruz qalıb.